çox xaotik bir vəziyyətdir. Bir yerlərdə məhsul yetişdirilir, bir yerlərdə qablaşdırılır, emal olunur, başqa bir ölkələrdə istehlak olunur və s. Bu qədər xaotik bir şeyin içində bunu nizamlamaq lazımdır. Çünki insan səhhətinə təsir edə bilən bir faktordan danışırıq. Və bu nizamlama üçün qida təhlükəsizliyi deyə bir sistem qurulub. Bu sistem bizdə from farm to fork deyirik, yəni tarladan çəngələ qədər olan bütün mərhələlərdə qidanın həm təhlükəsizliyini, həm keyfiyyətini yoxlaya bilən və hamısını bir ortaq bir standarta gətirə bilən bir sistemdən bəhs edirik. Biz həyətimizdə müəyyən bir sahədə 5-6 növ meyvə tərəvəz əkə bilərik və bunu idarə etmək çox asan bir prosedurdur. Alaqotlarından təmizləyirik, gübrəsini vaxtı-vaxtında veririk və s. Bu arealı biraz böyütsək və daha çox meyvə tərəvəz, 90 çeşid meyvə tərəvəz əksək, burada işimiz bir qədər çətinləşir. Biraz daha zoom out eləyib kənardan baxsaq, heyvandarlığı da işin içinə qatmış olsaq, biraz daha qəlizləşir. Sonrasında yenə biraz daha zoom out eləsək və sadəcə yetişdirmə hissəsindən çıxıb bunun emalı, qablaşdırılması, restoranlara paylanması, ərzaq mağazalarına paylanması, hətta mətbəxə çatma qədər bütün mərhələlərə baxsaq, kifayət qədər mürəkkəb bir belə deyim, mənzərə ilə qarşılaşmış oluruq. İndi gəlin düşünək ki, bunu nəinki bir ərazi, həyat səviyyəsində, bunu bir ölkə, hətta bir dünya səviyyəsində bu proses baş verir. Bugün Argentinada yetişdirilən hər hansı bir məhsul Çində qablaşdırıla və ABŞ-da istehlaka sunula bilər, istehlaka verilə bilər və yaxud da Azərbaycanda istehlaka verilə bilər. Və Argentinada, yəni birinci ölkədə baş verən hər hansı bir təbii fəlakət, mi deyim, qəsdi müdaxilə və yaxud da ikinci və üçüncü ölkələrə təsir edir. Yəni, Argentinanın, bu misalda Argentinanın özündə ixrac potensialına təsir edir, iqtisadi zərərə səbəb olur, qablaşdırma olan ölkədə yenə iqtisadi zərərə səbəb olur, üçüncü ölkədə isə ərzaq təminatında problem yaradır. Yəni, düşünün ki, bu üç ölkədə, bizim misalımızda üç ölkədir, bu əslində dünyanın əksər ölkələrini idarə edən bir sistem var və çox xaotik bir vəziyyətdir. Bir yerlərdə məhsul yetişdirilir, bir yerlərdə qablaşdırılır, emal olunur, başqa bir ölkələrdə istehlak olunur və s. Bu qədər xaotik bir şeyin içində bunu nizamlamaq lazımdır. Çünki insan səhhətinə təsir edə bilən bir faktordan danışırıq. Və bu nizamlama üçün qida təhlükəsizliyi deyə bir sistem qurulub. Bu sistem bizdə from farm to fork deyirik, yəni tarladan çəngələ qədər olan bütün mərhələlərdə qidanın həm təhlükəsizliyini, həm keyfiyyətini yoxlaya bilən və hamısını bir, ortaq bir standarta gətirə bilən bir sistemdən bəhs edirik. Buna görə də qida təhlükəsizliyi çətiri altında bütün ölkələr birləşib eyni standartlara, eyni təlimatlara cavab verən bir sistem formalaşdırırlar. Misal üçün, qidada yoxlayacağımız bu standartlar konkretləşdirilir və bütün ölkələr bu ortaq standartı qəbul etmiş olur. Bu belə çox geniş danışıram. Bir məsələn, bir nümunə üzərindən geçsək, heyvan-heyvan məhsulları üçün nələri biz limitləyirik, standarta gətiririk? Heyvan-heyvan məhsullarında antibiotik qalıqları bu standartla idarə olunacaq və yaxud da mikrobioloji göstəricilər bu standarta uyğunlaşdırılacaq. Bitki və tərəvəz məhsullarında pestisid qalıqları bəlli bir standarta gətiriləcək. Qablaşdırılmış məhsullarda qabdan fərqi yoxdur, plastik, şüşə, metal məhsula ötürülə biləcək maddələr yoxlanılır və hamısına bir standart gətirilir və yaxud da tamamilə məhsula bilə və istəyərək əlavə etdiyimiz qida qatqıları var, bütün dünyada geniş istifadə olunur. Bunların hamısı konkret standartlara gətirilir və bu ölkələr bunu bir etalon kimi deyirdim, qəbul edirlər və ona uyğun davranırlar. Bütün proseslərdə yetişdirmədən, istehlaka qədər olan bütün proseslərdə o standartlara cavab verməyə çalışırlar. Əksi təqdirdə bu dünyadakı prosesdən kənarda qalmış olur, yəni sadəcə onda özü istehsal edib, özü istehlak eləməli olur ki, bu da çox hallarda indiki qlobal şəraitdə mümkünsüzə yaxın bir şeydir. Bəs yaxşı, bu ümumi sistemdə
Dedik ki, standartlar formalaşdırılır, hər kəs buna riayət edir. Bəs qida təhlükəsizliyi necə tənzimlənir burada? Əvvəllər reaktiv davranılırdı. Hər hansı bir hadisə baş verirdi, sonra onu aradan qaldırmaq üçün tədbirlər hazırlandı. İndi isə qida təhlükəsizliyi sistemində risk əsaslı yanaşma, proaktiv yanaşma sərgilənir. Bu son 15-20 ildə geniş tətbiq olunur qida təhlükəsizliyi bütün dünya üzrə. Burada nə edirlər? Mümkün risklər əvvəlcədən proqnozlaşdırılır, bütün digər sahələrdəki risk qiymətləndirmədə olduğu kimi. Mümkün risklər əvvəlcədən proqnozlaşdırılır və onun qabağını almaq üçün, qarşısını almaq üçün önləyici tədbirlər həyata keçirilir. Misal üçün, hazırda proqnozlar verilir ki, dünya əhalisinin səviyyəsi getdikcə artır. Bunun qarşısını almaq üçün müəyyən addımlar atırılır. İnsanlar bu haqda fərqli düşüncələrdə olsalar da, GMO məhsulları, bununla bağlı hazırlanır, inkişaf etdirilir, məhsuldarlığı yüksək məhsullar deyək hazırlanır, süni məhsullar, süni qida məhsulları hazırlanır. Bununla bağlı düzdür, çox fərqli düşüncələr, yanaşmalar mövcud, amma əsas məqsəd əslində gələcəkdə yarana biləcək ərzaq çatışmazlığının qarşısını almaq üçün atılmış addım. Bir digər məsələ, standartı necə müəyyən edirik bu bütün ölkələr üçün? Burada da yenə risk əsaslı yanaşma tətbiq olunur. Yenə bir nümunə üzərindən geçsək. Misal üçün, meyvə tərəvəzlərə pestisid verilir, bilirsiniz. Bu, meyvə tərəvəzlərin müxtəlif zərər vericilərdən qorunmaq üçündür. Və yaxud alaqotları, bakterial, viral və s. zərər vericilərdən. Düşünək ki, bunu necə müəyyənləşdirir ki, nə qədər dozada hansı pestisid verəcək? Bunun üçün bir araşdırma aparılır. Hansı bitkiyə tətbiq olunacaq bu pestisid, hansı dozada tətbiq olunacaq, tətbiq olunduqdan sonra o bitki yetişəndən sonra bitkidəki qalıq miqdarı nə olacaq, torpağa çökürsə, torpaqdakı bundan sonraki əkində başqa bir bitki əkilərsə ona təsiri nə olacaq, torpağın altından qurum sulara çökürsə, bu suyun içilən bu su içildikdə təsiri nə olacaq? Yəni ekotoksikliyi, genotoksikliyi onu tətbiq edən insanın dərisinə, tənəffüsünə sovrularsa nə olacaq? Bunların hamısı əslində kompleks. Hətta bu ərazidəki həşəratlara necə təsir eləyəcək, tozlanmaya necə təsir eləyib sonrakı illərdə bitki yetişdirməsinə necədir? Yəni bütün bunlar kompleks şəkildə öyrənilir, riski dəyərləndirilir və bütün bunlar göz önünə alınaraq bir doza müəyyənləşdirir ki, biz bu dozanı tətbiq edə bilərik. Bundan sonra o bütün bayaq qeyd etdiyim ortaq istifadə olunan standart ki var, ora əlavə edilir. Və həmin standartı istifadə edən ölkələrdə artıq bunu qəbul etmiş və bu istiqamətdə, belə deyək, öz qanunvericiliklərinə dəyişiklik etmiş olurlar. Və bunun təyin olduqdan sonra risk əsaslı yanaşma sərgiləndi, bir limit gətirildi. Mən dediyim kimi bir məhsul, bir nümunə üzərindən danışıram. Bu digər parametrlər üçün, antibiotik qalıqları üçün, kimyəvi çirkləndiricilər üçün və s. ola bilər. Bu dəyər bəlirləndikdən sonra bunun monitoring həyata keçirilir. 3 il, 5 il, daha uzun müddətlərlə hər bir ölkə ayrı-ayrılıqda və yaxud da Birləşmiş Ölkələrin referans laboratoriyaları var. O laboratoriyalarda bu analizlər aparılır. Bunun nəticəsində də, yəni bu proses nizamlanır. Mən də yəni dəfələrlə qeyd etdim. Bunu bir nümunə üzərindən deyirik, amma düşünün aşağı-yuxarı digər parametrlərdə də eyni yanaşma, bənzər yanaşma sərgilənir və bizim qida təhlükəsizliyimiz həmin o tarladan çəngələ qədər bütün bu titizliklə, hər mərhələdə bu titizliklə qorunmuş olur. Misal üçün, düşünək elə bu pestisiddə hər hansı bir zərər nəzarətdən yayındı və bu insan səhhətinə ciddi problemlərə yol aça bilər, səhiyyənin iş yükünü artıra bilər, ictimai səhiyyə probleminə səbəb ola bilər. Biraz fokusumuzu genişlətsək, əgər bu ixrac olunacaq məhsul idisə, ixrac potensialımıza təsir edə bilir, iqtisadi itkiyə təsir ola bilir, ümumiyyətlə ərzaq itkisinə, ərzaq israfına yol aça bilir. Digər bir tərəfdən bunun ixrac ediləcəyi ölkədə həmin məhsulun çatışmazlığına səbəb ola bilir. Orada həmin məhsulun qiymət artımına səbəb ola bilir. Yəni, əslində bir kompleks şəkildə baxsaq, sadəcə bir problemin nəzarətdən yayılması, nəzarətdən qaçması bir neçə tərəfli təsir edir və bu bizə birbaşa və dolayı yolla müəyyən təsirləri gəlib çıxır. Bu səbəbdən əslində qida təhlükəsizliyi
düşündüyümüzdən də böyük mövhum ola bilər və düşündüyümüzdən də böyük nəticələrə gətirib çıxara bilər bizim həyatımız üçün. Ona görə ölkələr öz qida təhlükəsizliyi sistemini gücləndirməlidir. Əhali də, yəni biz öz ölkəmizin fonunda desək, hər birimiz də bu işdə məsuliyyətli yanaşmalıyıq və özümüz də bir qida nəzarətçisi rolunu üstlənməliyik. Əslində hazırda bütün dünyada həm əhali sayının artması istiqamətində bir irəliləyiş var, həm də iqlim dəyişikliyi var və böyük ehtimal ki, bu bizim ölkəmizə də təsir edəcək. Xüsusilə də 2050-ci il üçün proqnozlaşdırılır belə bir şey. Bunun fonunda ölkələr əslində elm adamları ilə bir araya gəlib proyektlər hazırlamalıdır və quraqlığa davamlı bitki sortları yetişdirməlidir. Ağıllı ərzaq qablaşdırmaları dediyimiz texnikadan istifadə edib məhsulları daha uzun müddətli qorumağa yönəlik proyektlər həyata keçirməlidir. Bu sahədə xarici ölkələrdə mövcud praktikalardan istifadə etməlidir. Həm də ümumiyyətlə qida itkisinin qarşısını almaq üçün bir sıra addımlar atılmalıdır. Xüsusilə ölkəmizdə qida itkisi kifayət qədər çoxdur, mən deyərdim. Bu sahədə müəyyən işlər görülməlidir, bəlkə bir siyasət formalaşdırılmalıdır bu sahədəki itkinin qarşısını almaq üçün və gələcəyimizi qorumalıyıq. Gələcəkdə, çünki bizdən sonraki nəsillər yetişir və onların bugün əslində mövcud olan resurslarla biz onlara çox gözəl bir gələcək təmin edə bilərik. Bu istiqamətdə işlər görməliyik. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyə də təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patron olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.